Təəssüf ki, Azərbaycanda hələ də Rusun təsir dairəsində qalan qüvvələri var. Bu təkcə polis dairəsində deyil. Bu Azərbaycanın müxtəlif dövlət orqanlarında o kök salmış 5-ci kolon, da adına 5-ci kolon mu deyək, Rusiyanın qüvvələri mi deyək, agentləri mi deyək, mövcuddurlar və onlar istənilən anlamda bu cür təxribatlar törədə bilirlər. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuzdur. Heydər bəy, xoş gördük sizi. Xoş gördük. Mən sizin vasitənizlə həm də auditoriyanı salamlayıram. Çox gözəl auditoriyanız var və bizi izləyirlər, münasibət bilirlər. Biz də bundan yararlanırıq həm də. Çox sağ olun Heydər bəy. Heydər bəy, bilirsiniz ki, dünən Fəvvarələr meydanında bir qrup insan Salih Rüstəmliyə azadlıq şüarı ilə aksiya keçirdi. Bu aksiya zamanı insanların polis zorakılığından üzləşdiyi göstərilir. Çünki bu barədə bilirsiniz ki, sosial şəbəkədə, mediada bir sıra video materiallar yayılıb. Bu hadisə ilə bağlı sizin mövqeyinizi bölüşməni istərdim. Bilirsiniz ki, Azərbaycan Konstitusiyasına, eyni zamanda Azərbaycan bilirsiniz ki, Avropa Şurasının üzvüdür. Avropa Şurasının konvensiyasına görə sərbəst toplaşma azadlığı var insanların. Bu hadisə ilə bağlı münasibətiniz necədir? Burada insanların sürüyərək zorla maşına mindirməsi sizdə hansı təsiratlar oyatdı? Açıqda bütün zorakılıqları mən qınayıram, bütün zorakılıqlara qarşıyam. Dünənki hadisədə də bir zorakılıq hadisəsi var idi. İnsanlar öz fikirlərini deyirlər, öz ehtirazlarını bildirirlər buna qarşı. Əgər qarşısını almaq lazımdırsa, elə məsələlər vardır ki, dövlət bunun qarşısını almağı özünün borcu hesab edirsə, bunun qarşısını almağın da bir metodu var, yəni o şəkildə qarşısını almaq lazım deyildi. Mən hesab edirəm ki, xüsusilə Tofiq Yağubunun o şəkildə döyülməsi, gözünün o qansır içərisində buraxılması çox Azərbaycan dövlətçiliyinə qarşı bir hərəkət idi. Bunu niyə ediblər? Mən hesab edirəm ki, bunun cavabı yaxın zamanlarda veriləcək. Daxili İşlər Nazirliyi özünün tədqiqatı nəticəsində bunu səbəblərini ortaya çıxaracaq. Çünki bilirsiniz ki, Daxili İşlər Nazirliyi də məlumat verdi ki, bu hadisələrdən xəbəri yoxdur. O adam polis orqanları tərəfindən döyülmüyübdür. İndi görünür ki, bəzi məsələlər onların da bilgisi xaricində olubdur, onların da irəlisindən kənarda olubdur. Hər halda dediklərindən belə çıxır və biz də inanmaq istəyirik ki, bu həqiqətən belədir. Çünki burada hadisə açığı, mən hesab eləmirəm ki, təkcə o bir insandan, bir siyasi müxalifətdən, o bir belə deyək, vətənpərvər adamdan alınmış bir qisasdır deyək bu təkcə. Bu həm də Azərbaycanı, Avropa, onu siz özünüz də dediniz ki, Avropa qurumları qarşısına çətin vəziyyətə salmaqdır və bu xüsusilə nə zaman baş verir? Bir müddətdən sonra dekabrın 15-də bilirsiniz ki, Azərbaycan Avropa İttifaqının şərt tərəfdaşlığı toplantısına gələcəkdir. Brüsseldə Azərbaycanı çox ciddi müzakirələr gözləyir. Biz Avropa İttifaqına inteqrasiya prosesində öz mövqeyimizi daha da gücləndirə bilərdik ki, 15 gündən sonra bu başlayacaqdır, bu summit başlayacaq. Belə bir ərəfədə Tofiq Yağubunun o şəkildə döyülməsi və bunun bütün dünyaya ifşa olunması elə belə hadisə deyil. Bu bir təxribatdır, Azərbaycanı çətin vəziyyətdə qoymaqdır, Avropa İttifaqı qarşısında çətin vəziyyətdə qoymaqdır. Mən burada bir təxribat görürəm. Burada indi kim eləyib bunu? İndi mən bunu dövlət orqanlarının öhdəsinə buraxıram. Amma fakt budur ki, burada Azərbaycan dövlətinə qarşı, Azərbaycanın Avropa inteqrasiyasına qarşı bir təxribatla biz üzəyik. Xüsusilə mən burada Rus o barmağı hiss edirəm. Siz bilirsiniz ki, bundan bir, o hadisədən bir gün əvvəl də o helikopter qəzası baş vermişdi və bu müəmmalı qəzada 14 əsgərimizi itirmişdik və bu əsgərlərin hər birinin Azərbaycanın müdafiəsində, Qarabağın alınmasında böyük rolları olan insanlar idi. Hətta bəzi taktikalarla Rus silahlarının keyfiyyətsiz bir silah olduqlarını onlar bütün dünyaya çəkmişdilər. Belə bir vəziyyətdə ondan bir gün sonra da bu hadisənin baş verməsi onu göstərir ki, Azərbaycanda xarici qüvvələrin bir barmağı var, Azərbaycanı
Avropaya inteqrasiya prosesindən ayırmaq istəyirlər. Siz bilirsiniz ki, o hadisələrdən bir müddət əvvəl hətta Putin İlham Əliyevlə Paşinyanı dəvət eləmişdi Sosiyaya. Sosiyaya dəvət edilməsinin səbəbi nə idi, məqsəd nə idi? Məqsəd o idi ki, Brüsseldə keçiriləcək görüşlərdə Azərbaycan və Ermənistanı o proseslərdən ayırmaq idi və bunu Putin çox açıq şəkildə dedi. Dedi, hər şey biz burada müzakirə elədik daha Avropa Şurasına, Avropa İttifaqına. O bir məsələ qalmadı, Brüssellik bir məsələ qalmadı, yəni getməyin ora mesajını verdi. Görünür Azərbaycanın oraya gedəcəyi, orada öz mövqeyindən çıxış eləyəcəyi və Avropa İttifaqı ilə o konkret, o müəyyən addımlara hazırlaşdığı Rusiya bəlli olduğundan o cür təxribatlar törədərək Azərbaycanı o proseslərdən kənarda qoymaq istəyirlər. İndi deyəcəksiniz, bunu Azərbaycan polisi eləyir, bunu Rusiya nə dəxil var. Bəli, görsən onu. İndi təəssüf ki, Azərbaycanda hələ də Rusun təsir dairəsində qalan qüvvələri var. Bu təkcə polis dairəsində deyil. Bu, Azərbaycanın müxtəlif dövlət orqanlarında o kök salmış 5-ci kolonunda, adına 5-ci kolon mu deyək, Rusiyanın qüvvələri mi deyək, agentləri mi deyək, mövcuddurlar və onlar istənilən anlamda bu cür təxribatlar törədə bilirlər. Bilirsiniz ki, bir müddət əvvələ qədər, bir neçə il əvvələ qədər, 2 il əvvələ qədər Rusiyanın ən böyük adamı, ən böyük o belə deyək ki, ən əsas figuru, hətta prezident aparatında oturmuşdu, Azərbaycanı idarə edən əsas şəxslərdən biri idi və o oradan uzaqlaşdırsa da getdi bir başqa yerdə məskunlaşdı və faktiki olaraq onun qarşısı alınmadı. O yenə də öz fəaliyyətindədir. Görünür bu proseslərdə də onun da barmağı var. Təbii ki, indi o... Yəni siz belə başa düşdüm, Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevi nəzərdə tutursunuz. Ramiz Mehdiyevi nəzərdə tuturam. Ramiz Mehdiyevi, Ramiz Mehdiyev Azərbaycanda Rusiyanın 5-ci kolonu idi. Bu hadisədə onun birbaşa əli var, yoxdur. Onu mən deyə bilmərəm, onu artıq istintaq müəyyənləşdirəcək idi. Çünki Daxili İşlər Nazirliyinin mövqeyinə belə çıxdı ki, bu işi araşdıracaqlar və o həqiqət nədir ortaya çıxaracaqlar. Mən buna açıq inanmaq istərdim ki, həqiqətən də elə bir şey olacaqdı. Amma o Ramiz Mehdiyev olmaz. Ramiz Mehdiyevin bir başqa adamı ola bilər. Onun bir başqa 5-ci kolonun bir başqa adamı ola bilər. Faktiki budur ki, siz bilirsiniz ki, Azərbaycanda əsas 5-ci kolonun adamlarından biri kimin vaxtı ilə Daxili İşlər Naziri işləmiş bir adamın adı hallanırdı və ona görə uzaqlaşdırılıb yeni hakimiyyət gətirildi, yeni insan gətirildi onun yerinə. Amma bütün bunlara baxmayaraq, bütün polis orqanlarından həmin insanlar, həmin o Rusun adamları tamamilə təmizlənmədi. Yəni, ola bilər ki, orada yəni, bir təxribat var. Yəni, düşünürsünüz ki, Daxili İşlər Nazirliyində də 5-ci kolonun nümayəndələri var. Əlbəttə, çünki onu heç kəs istina edə bilməz. Çünki Azərbaycanda o proseslər, o təmizləmə prosesləri başlamadı. Bunun da səbəbi bilirsiniz, 44 günlük müharibə başladı. Biz o mərhəliyə başlayanda Azərbaycan hakimiyyəti həmin 5-ci kolonun üzvlərini uzaqlaşdırmaq istəyəndə 44 günlük müharibə başladı və o proseslər dayandı. İndi də müharibə qarıbdı, müharibə bitibdi. İnsanların narazılığından istifadə edib Azərbaycana təzyiqlər göstərməyə çalışırlar. Azərbaycan hakimiyyəti hər tərəfdən təzyiq altındadır. Həm bir tərəfdən xüsusilə Rusiyanın təzyiq altındadır, həm Avropanın təzyiq altındadır, həm də ümumiyyətlə ölkədə iqtisadi vəziyyət də çətin bir vəziyyətdədir. Rusiya istənilən an burada insanları ayağa qaldırıb öz hakimiyyət devirmə ehtimalını ortaya qoya bilər deyə hakimiyyətdə bir qorxu var, bu çox açıq şəkildə hiss olunur. Və mən hesab edirəm ki, bu prosesdə birbaşa Rusiyanın əli ilə burada törədilən hadisədir. Bunu müxtəlif dəlillər də var. Məsələ deyək ki, bax, görün, nə vaxt baş verdi. O, biz ardıcılığa baxsa, siz onu görə bilərsiniz. Bilirsiniz ki, Türkiyədə bu yaxınlarda Türk Birliyi konferansı keçirdi, Türk Dövlətləri Birliyinin yaradılması haqqında qərar verildi. Rusiyanın buna təpkisi çox sərt oldu, Rusiya açıq şəkildə. O dünənlər hətta Lavro bir söz dedi ki, o Türk dövlətləri iqtisadi əməkdaşlıq edə bilərlər, mədəni əməkdaşlıq edə bilərlər, amma bunu hər məsələsinə, hər bir əməkdaşlığa gətirirsələr, reaksiyamız çox pis olacaq Türkiyəyə və də biz o sərt cavab verəcəyik və digər o, belə deyək, Türk dilli ölkələrə də, Türk xalqlarına da, Türk dövlətlərinə də eyni
sərtliklə cavab verəcəyi. Açığı burada Rusiyanın Türkiyəyə nəsə eləməsi ehtimalı çox aşağıdır. Onlar kimə nəsə təzyiq edə bilərlər? Bizə və Orta Asiya ölkələrinə təzyiq edə bilərlər. Və mən Putinin o belə deyək, həmən o hadisədən sonra ki, biz Türk birliyi yaratdıq, Rusiyanın ondan sonraki bir çox addımları biz gördük ki, Dağlıq Qarabağda vəziyyət gərginləşdi, bir erməni gəldi, nə bilim, bizim aramıza bir o qumbara atdı, Azərbaycanlılar Ermənistan arasında səyrətlərdə hadisələr baş verdi və bu hadisələr getdikcə yüksələn xətt üzrə böyüdü və nəticədə Avropa Birliyi Azərbaycan və Ermənistanı Brüsselə çağırdı və hesab elədilər ki, burada o Brüsseldə Azərbaycanla Ermənistan arasında sülhpərvər danışıqları bərpə edə bilərlər. Sülhpərvər danışıqlar nəticəsində Azərbaycan və Ermənistan problemi öz həllini tapar və dərhal sonra Putin Azərbaycan prezidenti və Ermənistan baş nazirini Soçiya çağırdı və orada da müxtəlif mesajlar verdi. Bu mesajlardan biri nə idi? Açıq şəkildə dedi ki, Azərbaycanda 34% rus dilində təhsil alanlar var, Azərbaycanla Rusiya arasında çox ciddi əlaqələr var. Yəni, faktik olaraq Azərbaycan mənim təhsil dairəmdədir, heç kəs bura müdaxilə edə bilməz mesajını verdi. Orada çox konkret bir şəkildə dedi ki, Ermənistanla Azərbaycan arasındakı ixtilafı yatırda biləcək tərəf mənəm. Yəni, faktik olaraq bura Cənubi Qafqazın açarı məndədir mesajını verdi. Mənimlə razılaşmasanız, bunlar arasında yenidən müharibə çıxardaram deyə bir mesaj verdi. Ondan sonra da Azərbaycan prezidenti ertəsi gün hər halda getmişdi, ya iki gündən sonra getdi. Türkmənistanda, bəli, Aşqabadda 15-ci zirvə görüşü. Bəli, İslam Əməkdaşlıq Təşkilatının 15-ci görüşündə iştirak elədi. Orada çox mühüm qərarlar qəbul olundu. O Azərbaycan belə deyək, regional bir birlikdən söhbət gedirdi. Orada regional birliyi göstərən nə idi? Məsələn, orada Pakistan da iştirak edirdi, Orta Asiya ölkələri də iştirak edirdi, Tacikistan oradaydı, İran oradaydı, Türkiyə oradaydı və Azərbaycan oradaydı. Yəni böyük bir birlik mesajı verildi və o birlikdə Rusiya təmsil olunmurdu. Açıq Rusiyanın nümayəndələri orada yox idi. Və buradan da belə nəticə çıxırdı ki, yeni birlikdə, yeni ittifakda o müsəlman dünyalarının həm də Orta Asiya və Türk dünyası arasında yeni ittifakda Rusiya amili istisna olunur. Buna da Rusiya çox açıq şəkildə təpkilər vermişdi. Peskov çox açıq şəkildə demişdi ki, yəni Türk dünyasının mərkəzi 6 aydır, bizi niyə qəbul eləmələr? Yəni, belə açıq o formada təhdidvari şəkildə. Həm də həmin görüşdə xatırlayırsınızsə, İran prezidenti ilə Azərbaycan prezidenti görüşdü. Orada swap sistemi vasitəsilə Türkmənistan qazının İrana, İran üzərindən Azərbaycana və Avropaya çıxışının təmin edilməsində bağlı bir sənəd imzalandı. Əlbəttə, o demək idi ki, Avropa, yəni belə deyək, Orta Asiya qazı İran üzərindən Azərbaycana keçərək, Azərbaycandan Türkiyəyə keçərək bütün Avropaya gedəcək və bu da açığı Rusiyanın qaz strategiyasına ziddi. Çünki Rusiya Avropanı özünün qaz inhisarına alıb, oradan yüksək səviyyədə pul qazanmaq istəyir, onlara istər-istəməsəm də siyasi təsir vasitəsi kimi istifadə eləmək istəyir. Bu strategiya Rusiyanın maraqlarına zidd olduğuna görə hansısa bir yerdə, ya Türkmənistanda, ya Azərbaycanda bir təxribatlar ola bilərdi. Bunu da Azərbaycanda elə bilirəm, elədilər. Məqsəd də nə idi? Niyə Azərbaycan məhz seçildi? Çünki Orta Asiya ölkələri hələ də o cızığı keçməyibdi. Hələ də o cızığı keçən Azərbaycandır. Azərbaycan burada təşəbbüskar kimi iştirak edir və Azərbaycanda bu hadisələri törətməklə birinci növbədə gözdağı bizə verdilər. İkinci növbədə Avropaya göstərdilər ki, Azərbaycan hələ siz deyən vəziyyətə gəlib çıxmayıbdır, burada demokratik o islahatlar keçirilməyibdir, burada repressiv üsullarla müxalifət nümayəndəsi böyülür, vəhşicəsinə o işgəncələrə məruz qalır ki, o Tofiq Yaqubun gözündə olan qaralar da bunu göstərirdi. Bir məqama mən diqqət çəkmək istəyirəm. Siz bilirsiniz ki, bu vaxta qədər Azərbaycan hakimiyyəti müxalifətə qarşı ən müxtəlif işgəncələrə əl atıbdır. Bəlkə də Tofiq Yaqublunun dünən başına gətirənlərdən daha dəhşətli işgəncələrə əl atıbdır. Amma indiyə qədər bu işgəncələrin izi qalmayıb.
ya karnından vurubdu, kolundan vurubdu və yaxud vurubdu, döyübdü, amma bir neçə gün həbsxanada saxlayıbdı, orada onun o izləri itəndən sonra çölə buraxıbdı. Amma fakt olaraq o Tofiq Yaqublu'da tamamilə əks bir mövqe seçildi. Harada ki onun işgəncə izləri, bədənində işgəncə izləri görsənə bilərdi, oradan vurmuşdular. Və dərhal evə buraxmışdılar, indi evə buraxmışdılar, indi harasa buraxmışdılar, hər halda azadlığa buraxmışdılar, öz əllərində saxlamamışdılar. Faktiki olaraq Tofiq Yaqublu məsələsində bunlar Azərbaycanın represiv üzünü dünyaya göstərməyə çalışmışdılar və bunu bir də videolarını çəkib paylaşmışdılar. Yəni bunun videosunu çəkənlər də özləridir yəqin ki, bunun videosunu da çəkib paylaşmışdılar. Bütün bunların hamısı bir məqsədə hesablanmışdı. O məqsəddə nə idi? Avropa Birliyində Azərbaycanın mövqələri zəifləsin, Avropa Birliyinə inteqrasiya prosesinin qarşısı alınsın və Azərbaycan yenidən Rusiyanın himayəsi altında qalsın. Burada ona görə mən Rus amilini görürəm. Siz bilirsiniz ki, eyni proseslər, bənzər proseslər həm də Ukraynaya getmişdi. 2014-cü ildə Ukrayna yenə həmən şərq tərəfdaşlığı təşəbbüsündə Avropa İttifaqına assosiativ üz olmaq qərarı verəndən sonra Ukraynada indiyə qədər davam edən böyük proseslər başlanmışdı. Görünür, Rusiya Azərbaycanda da eyni sürprizlərlə qarşılaşmamaq üçün indidən onun tədbirlərini görür və yaxud Avropaya həm də Azərbaycana müəyyən mesajlar verir. Heydər bəy, bayaq dünənki hadisələrdə insanlara bu işgəncə verilməsini, belə deyək ki, görüntülü şəkildə Tofiq Yaqublunun üz nahiyəsinə vurulması faktını siz helikopter qəzəsi ilə uzlaşdırdınız. Bəli, yəni, bu hadisələrdə bir eynilik görürsünüz. Bəli, çünki kişilər Rusiyanın marağına xidmət edir. Elə onu soruşacaqdım ki, bu helikopter qəzasında da Rusiyanın təxribatını görürsünüzmü? Əlbəttə, orada bilirsiniz. Yəni, hər bir hadisədə, o cür böyük hadisələrdə, belə deyək, o qəzalarda bir neçə variant ola bilər və bir neçə versiya ola bilər. Deyək ki, o hava şəraitinin pisliyindən ola bilər. Deyək ki, hava şəraiti uyğun olmaz, helikopter havada qazıya uğrayar. Ya borana qapılar, ya ildırım vurar və s. və ilaxır. Amma rəsmi açıqlamalardan göründüyü kimi bu halların heç birisi həmin hadisədə olmayıbdır. Bunu açıq helikopter eyni şeydən vaxtı hadisə baş verir. Üstəlik, yəni, helikopter enən vaxtı herkəsin gözü qabağında baş verirdi. İkinci nə ola bilər? İkinci texniki nasazlıq ola bilər. Bunu da rəsmi dairələr istisna elədilər, açıq şəkildə dedilər ki, təzə alınmış bir helikopterdir və yaxınlarda da o, indi onlar dedilər ki, təmirdən çıxmışdı, amma bu demək istədikləri o idi ki, texniki baxışdan çıxmışdı. Üzü üstüyəm, rəsmi dairələr dediniz, Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev həm helikopterin təzə təmirdən çıxdığını deyir, eyni zamanda kənar təsirlərin olmadığını qeyd edir. Bu halda onda hadisə niyə baş verdi sual ortaya çıxdı? Təbii, indi baxın, əgər bu təzədir və burada texniki nasazlıq yoxdur, pilot xatası yoxdur, o belə deyək, qalıb bir başqa variant. Bu deməli xarici müdaxilə vasitəsi ilə endirilib. Bu belə deyə vurulub, kənardan vurulub, kənar müdaxilələr olubdur. İndi bunu da istisna eləyir. İndi bu üçünü istisna eləyəndə belə çıxır ki, bu təyyarə və yaxud helikopter qəzaya uğramayıb. Amma mənə elə gəlir ki, bu o siz deyirsiniz, o təxribat amilini niyə bu elə bir dilə gətirdi? Mənə elə gəlir ki, bunu əslində, Elçin Quliyev qəsdən dilə gətirdi. Yəni, o bir əhvalat var, mən bayaq da bu yoldaşlarla danışanda dedim. O, siz yəqin ki, o Axundovun bir əsəri vardı, İbrahim Xəlil Kimyəgər. Bəli. Orada bir epizod var, İbrahim Xəlil Kimyəgər adlı bir kimyəgər olur, cəmaata deyir, gümüşünüzü gətirin, mən onu qızıla çevirəcəyim, hamı gətirir, gümüşünü buna verir ki, bu indi bunu qızıla çevirəcək. Bu deyir ki, bu da əvvəlcədən deyir ki, bax, mən buna bir maddə ilə qızıla çevirəcəyəm. Amma ola bilər ki, bu qızıl, belə deyək ki, o külə çevirilsin, belə deyək ki, şey, nədir bu, yəni gümüş külə çevirilsin. Sonra birdən bu əməliyyatı aparır, güya orada reaksiyalar aparır
birden güya nəsə yadına düşür, deyir, ay cəmal, bir yadından çıxmışdır. Nə barədə meymunu yadınıza salarsınız? Halbuki o söz deməsə, heç kəsin yadına meymun düşməz. İndi eyni şəkildə Elçin Quliyevin də burada xarici təxribat, xarici müdaxilə yoxdur deməsi ona bənzəyir. Yəni onu da çox əminliklə ifadə edir ki, biz dəqiq deyə bilərik. İndi söhbət ondan gəlir ki, ondan orada həmən o konfransda, siz o konfransı yəqin ki, qulaq asınız, dinlədiniz. Ondan heç soruşan var idi ki, burada xarici təxribat olub ya olmuyor. O birdən-bir onu deyir. Belə çıxır ki, İbrahim Xəlil kimyəgər kimi dəstən meymunu yada salır. Yəni, qəsdən onu yada salır ki, bu amir də ola bilər. Mən açığı o şəkildə başa düşdüm onu. Çünki bir dövlət adamı, bir dövlət xadimi açıq deyə bilməz ki, burada xarici faktor vardı və burada Rusiya bunu qurubdu. Bunu deyə bilməz. Bu amillərdən biri, məsələ, bu mənim təxminlərimin əsas məqzi buna əsaslanır. İkinci, orada kimlər həlak oldu, kimlər şəhid oldu? Elə şəxslər şəhid oldu ki, həmin şəxslər Dağlıq Qarabağda böyük qəhrəmanlıqlar göstərən yüksək rütbəli hərbçilər idi. Uzun illər zaman ərzində formalaşan hərbçilərimiz. Onlardan bəziləri eləsi vardı ki, birinci qarab ki, pilot, əsas pilot, o həmin vaxt helikopteri sürən adam, birinci Dağlıq Qarabağ döyüşündən indiyə qədər pilotçuluq fəaliyyəti ilə məşğul olub və Qarabağdakı döyüşlərin əksəriyyətində iştirak edib və yüksək peşəkarlıqla iştirak eləmiş bir adamdır və indiyə qədər də bir ustad helikopterçi kimi, bir ustad pilot kimi bir çox pilotların da yetişməsində rol oynamış bir adamdır. O elə belə adam deyil. Yəni, belə deyək, əgər söhbət ondan gedir ki, bu dərəcədə yüksək keyfiyyətli... Yəni, təlim uçuşu vaxtı qəza törədəcək bir şəxs, deyil. Şəxs deyildi. İndi orada bir dənə amil qalır. Xarici müdaxilə ehtimalı. Üstəlik orada, o insanlar da kimlərdir, yenə deyirəm. 16 nəfərin hamısı Dağlıq Qarabağda müəyyən o işlər görmüş, böyük qəhrəmanlıqlar göstərmiş insanlar idi. Və bu insanların eyni helikopterə mindirilib, 40 kilometr, 50 kilometr kənarda ki, hansısa aviabaziya aparması da burada müxtəlif versiyalara, müxtəlif şübhələrə yol açır. Çünki onlar niyə o 40 kilometr, 50 kilometr, 70 kilometr məsələdə nədir ki, sən onu hələ bir helikopterlə aparasan, onu acizə bir maşınla da daha tez bir zamanda ora satıra bilərsən. İkincisi, oradakı, məsələ, bilirsiniz ki, hərbi təlimlər, səhər tezdən verilən trivoqalarla başlayır. Yəni, həyəcan signalları, signalları ilə başlayır. İndi bu səhər tezdən baş verməmiş hadisədir. Bu saat 10:30-da baş vermiş hadisədir. 10:30-u keçəndən sonra, 11-in yarısında. 11-in yarısında bu birdən-birə bunların ağlına təlimlərə başlamaq mı fikri gəldi, elə bir qərar veriblər. Yəni, bunların hamısı müxtəlif suallar doğurur. Bu sualları açığı hələ ki, biz cavab verəcək gücdə deyilik. Biz bunları istintaqın aparılmasını gözləməliyik. İstintaqın müəyyən nəticələr ortaya çıxaracaq. Amma görünən budur ki, burada Azərbaycan övladlarının həlak edilməsi, Azərbaycan əsgərlərinin şəhid edilməsi hələri də vardır. Bunu istisna etmək olmaz. İndi mən ona görə burada da Rus amilini əsas, yəni belə deyək, Rus amilindən şübhələnirəm, Rus barmağından burada şübhələnirəm. Ən əsas şübhələndiklərindən biri də ona görə şübhələnirəm ki, bilirsiniz ki, həmin insanlardan biri Azərbaycanda Rus silahlarını Dağlıq Qarabağda ki, S-300-lərin vurulmasında çox önəmli rol oynayan, onun layihəsini verən mütəxəssislərdən biri olubdur. Onlar, yəni elə belə mütəxəssislər deyil və yəqin ki, indi biz onu gələcəkdə biləcəyik, açıqlanan o açıqlamalardan, rəsmi açıqlamalardan biləcəyik. Yəqin ki, onların da hamısı NATO ilə əməkdaşlıq eləyən, NATO bünyəsində yetişən hərbçilər olublar. Çünki adətən Azərbaycanda elə hərbçiləri qəziyə salıb yox eləyirlər. Bilirsiniz ki, 2016-cı ildə də bənzər hadisə olmuşdur. Azərbaycanın yüksək o səviyyəli, yüksək təhsil görmüş, təlimlərdən keçmiş xüsusi təyinatlıları Qarabağda təliyə salınıb, bir şəkildə məhv edilmişdir. Ona görə burada açığı şübhəli məqamlar çoxdur. İndi bunu konkret olaraq, bunu 100% Rus elədi də demək mümkün deyil. Çünki əldə əsas yoxdur. Ümumiyyətlə, elə təxribatlar
elə şəkildə törədə bilirsiniz ki, sən onu 100% deyə bilməzsən, sən sadəcə şübhələrə... Ehtimal olaraq qeyd edirsiniz bunları ki, bu Rusiyanın təxribatı ola bilər. Ola bilər, bəli. Sizcə Müdafiə Nazirliyində o qeyd etdiyiniz 5-ci kolonun nümayəndələri varmı? Hələdə qalır, çünki Rusiya burada çox ciddi o kök salmışdı Müdafiə Nazirliyində. Bilirsiniz, Səddin Nəcmətin Sadıqovuna görə çıxartdılar. Ancaq o artıq uzaqlaşdırılıb, yenə kökləri var mı? O uzaqlaşdırılsa da onun axıq qüvvələri hələ yenə oradadır. Hələ də Azərbaycanın bir çox korpuslarında o cür insanlar, Rusiyaya bağlı insanlar qalırlar. Bunu tamamilə təmizləmək də mümkün deyil. Hətta nəinki Azərbaycan, deyək hətta ola bilər ki, Amerikanın da hansısa hərbi strukturlarında Rusiyaya bağlı insanlar var və yaxud Rusiyanın hərbi strukturlarında Amerikaya bağlı, gizli olaraq Amerikaya bağlı olan insanlar var. Bu heç tək bir dövlətdə bu istisna deyil. Xüsusilə Azərbaycan kimi vaxtilə Rusiyanın bir tərkibi olmuş, o imperiyanın tərkibində yer almış dövlətlərdə bu cür hadisələr, bu cür bağlantısı olan insanlar çox ola bilər və bunlar yüksək vəzifələrdə də təmsil olunurlar. Burada bir qeyri-adi işlət yoxdur. Mən burada bir təxribat 100% görürəm. Bu təxribatı təsdiq edən amillər də vardı. Ən əsas amillərdən biri odur ki, niyə məhz o cür insanlar bir yerə yığılıb, bir helikopterə yığılıb, hansısa aviya bazaya, qara heybət aviya bazasına aparılır. Siz bilirsiniz ki, ingilislərin belə bir prinsipi var, deyir, 10 yumurtanı bir zəmbilə qoyma. Yəni, niyə deyir 10 zəmbilə? 10 yumurtanı bir zəmbilə qoymaq, çünki təhlükəsizliyini nəzərə alaraq bunu deyir. Azərbaycan amma 16 böyük, yüksək səviyyəli zabitini bir helikopterə yığıb. Bu, tamamilə təhlükəsizlik qaydalarına cavab verməyən hadisədir. Bu, elə belə hadisədir. Heydər bəy, bayaq Putinin İlham Əliyevlə görüşdə 34% məktəblinin Azərbaycanda rus dilində təhsil almasından danışdınız. Elə bəzi düşünən insanları bu narahat edir ki, hətta bəzi siyasilər var ki, deyirlər ki, artıq hazırda olan 5-ci kolon ömrünü başa vurmaq üzrədirsə, Rusiya Azərbaycanda rus dilinin təbliğatını, təşviqatını aparmaqla növbəti mərhələdə, növbəti illərdə 5-ci kolonun yetişdirilməsi üçün rus dilinin inkişafında maraqlıdır. Siz də bu fikirlərlə razılaşırsınız. Əlbəttə, əvvəla bilirsiniz, hər bir insanın yetişməsində məktəblərin çox böyük rolu olur. Üstəlik, burada söhbət təkcə Azərbaycan orta məktəblərindəki təhsildən getmir. Putin hələ orta məktəbləri deyirdi. Bəli. İndi elə bizdə insanlar var ki, minlərlə insanlarımız vardır ki, bəlkə də 10 minlərlə insanlarımız vardır ki, Rusiyanın müxtəlif universitetlərində təhsil alırlar. Onlar istər-istəməz o universitetlərdə təhsil aldıqca həm də ruslaşırlar, rus kültürünü, rus mədəniyyətini qəbul edirlər. Siz biləsiniz, mən məsələ Türkiyədə oxumuşam, hər bir ölkədə, başqa bir ölkədə oxuyan insan həm də o dövlətin insanı olur. Məsələn, məndə bir Türkiyə sevgisinin yaranmasının səbəblərindən biri də mənim Türkiyədə oxumağımdır. Eyni şəkildə. Yəni, təhsil önəmlidir. Hə, təhsil ümumiyyətlə insanın yetişməsində ən aparıcı faktor. Təfəkkürünün formalaşmasında, bəli. Bəli, bilirsiniz ki, insanı yetişdən bir neçə amil var. Bunlardan biri ailədir, biri çevrədir, biri də məktəbdir. İnsan ən çox vaxtını məktəbdə keçirir. İnsanın formalaşmasında ən mühüm işi də məktəblər oynayır. O, rus dilində təhsil alır, rus düşüncəsi ilə o şey düşünür, o, rus kültürünə uyğun olan o, belə deyək, prinsipləri həzm eləyir və istər-istəməz Rusiya meyilli bir insan kimi yetişir. Daha sonra o gedir Rusiyada ali təhsilini alır, ümumiyyətlə ruslaşmış bir insana çevrilir və indi orada hələ min cürə başqa hadisələr də ola bilər. Deyək ki, Rusiya KGB-si tərəfindən ələ də alına bilər, müxtəlif o səhvlər eləyib onların əlində bir vasitəsiyə çevrilə bilər və elə insanlar bir də Azərbaycana qayıdır, müxtəlif yerlərdə, müxtəlif o strukturlarda təmsil olunurlar və istər-istəməz bunlar Rusiya işləyirlər. Yəni, Azərbaycan hələ də o Rusiyanın o işğalçılıq siyasətindən, o imperialist siyasətindən hələ də özünü xilas eləməyib. Ümumiyyətlə,
imperialist xilas eləməkdə üzr istəyən maraqlı görürsünüzmü? Çünki hökumət özü bilirsiniz ki, rus dilini təhsil alması üçün məktəblərdə dövlət büdcəsindən maliyyə ayrılır. Əgər maliyyə ayrılmasa, bunun qarşısını almaq mümkün olar hər halda. Əlbəttə olar təbii. Ümumiyyətlə bizdə rus dilini təhsil niyə məsələn rəvacdadır? Niyə məsələn insanlar övladlarını aparıb qoyur rus dilini məktəblərə? Çünki Azərbaycanda bir çox o dövlət strukturlarında işə qəbul olmaq üçün rus dilini bilməyi vacib məsələ hesab edirlər. Halbuki Azərbaycan konstitusiyasına görə Azərbaycan dili Azərbaycan dilidir. Azərbaycan məmurundan da yalnız Azərbaycan dilini bilmək tələb oluna bilər. Əgər beynəlxalq dildən söhbət gedirsə, beynəlxalq dil indi bütün dünyada işlənilən ingilis dilidir. Sən cəmaatdan ingilis dilini bilib bilmədiyini soruşmursan, amma rus dilini bilib bilməmədiyini soruşsan. Sən insanlardan, məmurlardan öz dilini bilib bilməməyinlə maraqlanmırsan ki, məmurların bir çoxu Azərbaycan dilini bilir. Məsələ o xüsusilə hərbi sistemdə işləyən bir çox generalların biz danışıqlarına baxırıq, görürsən ki, erməni budaq cümlələri qururlar. Niyə erməni budaq cümləsi qurur? Çünki bu adam öz dilində danışmağı bacarmır, öz düşüncəsi yoxdur, öz milli təfəkkürü olmayan insanları sən gətirib hərbi strukturları ona verə bilməzsən. Dünyada elə bir şey yoxdur, dünyada başqa sahələrdə bəlkə başqa təfəkkürlü insanlar gəlib, nəsə fəaliyyət göstərə bilər, iqtisadiyyatın deyək ki, iqtisadiyyat nazirliklərini işləyə bilər, amma hərbi struktur mütləq Azərbaycan təfəkkürlü, Azərbaycanın milli o dəyərlərinə malik, milli dəyərlərini müdafiə edən, hətta milli düşüncəli, millətçi insanlar orada təmsil olunmalıdır. Amma bizdə tamamilə tərsinədir, bizdə gətiriblər hərbi strukturlar, tamamilə rus dilli insanların əlinə verilibdir, Rusiyaya bağlı insanlar, hələ də o strukturlarda fəaliyyət göstərirlər. Hesab edirəm ki, Azərbaycan Rusiyadan canını qurtarmaq üçün ilk növbədə bu cür insanları dövrə dışı eləməlidirlər, dövrədən çıxarmalıdırlar. Bilirsiniz ki, imperializmin nəticələrindən yaxa qurtarmağın ən gözəl yolu sən onun ölkədəki mədəni əlaqələrini kəsməlisən. Çünki bir millət millət edən mədəniyyətdir. O iqtisadiyyat düzələr, iqtisadiyyat yaxşı olar, pis olar, amma mədəniyyət millətin əsas müəyyənləşdirən faktorudur. Sən Rus mədəniyyəti ilə yetişmiş, Rus mədəniyyətinə daxil olan, Rus mədəni dünyası içərisində özünü görən insanları hakimiyyətə gətirəndə, hələ hərbi sistemlərə gətirəndə istər-istəməz Azərbaycanın taleyini də təhlükəyə düşürsün. Çox sağ olun, Heydər Bey, təşəkkür edirəm.